Qayıdıram o sözlərə. Ulu Öndər əgər bu ölkənin təməlini düzgün qoymasaydı, dövlətçilik qurmasaydı, bugün zəfərdən söhbət gedə bilməzdi. Sadəcə olaraq Azərbaycan xalqı müdriklik göstərib, onun siyasətinə səs verib 2003-cü ildə və ondan sonraki illərdə bütün təzyiqlərə, hədə qorxulara, təhqirlərə, yalanlara, uydurmalara baxmayaraq biz bu yoldan dönmədik. Neçə dəfə bizi devirmək istəmişdi. Bunu Azərbaycan xalqı yaxşı bilir. Mən bunu yaxşı bilirəm. Çünki məni devirmək istəyirdi bəzi xarici dairələr, bəzi yerli satqınların əli ilə. Alınmadı. Nə üçün? Xalq dəstəkləmədi. Əgər xalq dəstəkləsəydi, əlbəttə buna nail ola bilərdi. Görün, nə qədər indi postsovet məkanında zor tədbiq etməklə çevriliş baş verdi. Buna indi inqilab deyirlər, çevriliş deyirlər, nə bilim, təkamül deyirlər, amma fakt odur ki, hakimiyyət dəyişikliyi. Elə bu götürün Ermənistanı. Əvvəlki Ermənistan rəhbərliyinə erməni xalqı o qədər nifrət edirdi ki, hətta müharibəni uduzmuş insana yenə də səs verdi. Təki bunlar qayıtmasın. Ona görə xalq dəstəkləmədi, çünki xalq bilirdi, görürdü ki, bizim işimiz haqq işidir. Biz ölkəmizi gücləndiririk.